Salam, hörmətli kanal izləyicilərimiz. Bu gün əməssi Masalıq kəsəbəsində Kultur 90 yaşayış kompleksində çox gözəl bir evimizi tanıtdıq. 120 kvadrat plus 45 kvadratlı evimizin dupleksdir. Onu xatırladımsa, görürsünüz bax belə bir geniş bir koridor sistemidir. Evimizdə aşağıda satır, aşağısı satadılar. Yəni arazın öz üstənin üstüdür. Burada gördüyünüz kimi damafondur, interneti Wi-Fi-dır, elektrik ayçıları da bax burada gördüyünüz ki, bütün otaqlar, otellin hamısı elektrik ayçılarına gedir. Kombi sistemi işdə vəziyyətdədir. Onu xatırladımsa, evimiz 120 kvadrat, 3 otaq plus dupleksdə bir dənə otaq yuxarıdadır. Onu xatırladımsa, sağda evimizin yataq otağıdır. Qonaq otağıdır, mətbəxdir və solda isə bir yataq otağıdır. Birinci növbədə mən sizə yataq otağı ilə tanış edirəm. Bax, belə bir gözəl bir yataq otağıdır. Xatırladım, yataq otağı demək olar ki, hardasa e, 25-28 kvadrat yataq otağıdır. Onu da xatırladım. Yəni 28 kvadrat rahat otaq otağıdır. Evimiz 2-ci ep kimi istifadə olun. Onu da xatırladım sizə. Evimiz binanın 6-cı mərtəbəsinin 6-cı mərtəbəsində yerləşir və üstü də duplex. Remont olunub. Onu da göstərəcəyəm sizə. Evimizin qiyməti çox sərfəli bir qiymətə çıxıb, onu da xatırladım sizə. Evimizin kvadratı demək olar ki 500 85-90 manata evimizin kvadrat düşür. Ümumiyyətlə 96 minə evimiz satışa çıxıb və 96 minə 165 kvadratı böləndə hardasa gəlir düşür 580-590 manata ümumi evin kvadrat düşür. Onu da xatırladım sizə. Burada sözbüzə gəldik. Bir yataq otağıdır və burada isə mətbəxdir. İndi isə mətbəxə ilə məni tanışdırım. Mətbəx də gördüyünüz kimi minimum bu ordadır mətbəxi. 20-22 kvadratlıq mətbəxdir. Bu gördüyünüz mətbəx mebellərimizdən birincilə gələcək. Onu da xatırladım sizə. Burdan da mən sizə göstərəm ki, pəncərəsi həm binanın sol tərəfində, həm pəncərənin sağ tərəfində, hər tərəfinə düşür. Orta blokdur. Onu xatırladım sizə, hörmətli qonaçlarımız. Gördüyünüz mətbəx mebeli yolda da sabah burada da radiator, stol, su qoydu da rahat. Na etmir olar. Evimiz, qopsadı onu xatırladım sizə. Evimizin xüsusiyyətləri tam qaydasındadır. Burası bizim salonuz eldi, salonu gördünüz ki, tənz genişdir və yer istıb olmaq təsis olunub, şurxasınaca bax burdadır, uyğun təzdir, duşdur, bunlar hamısı tam qaydasındadır. İndi isə mən sizi sağdakı otağımızla tanış edim. Bu otağımız hardasa 15-17 kvadratdır. Onu xatırladım, hörmətli tanıdıcı zəmsə. Bütün otaqlarda, demək olar ki, pəncərə mövcuddur və burada da balkon mövcuddur. Burada gənc əlavə olaraq burada. Əşyaları digə bilərsiz və burada bütümütqasıdır. Buradan da pəncərəsi birbaşa əs heyətinə baxır, gördüyünüz kimi. Qiymət çox sərfəli bir qiymətdir. Bir də xatırladımsa, dupleks 160 5 kvadrat evimiz 96.000 manata satışı çıxıb. İndi isə mən sizə qonaq otağını təqdim edirəm. Gördüyünüz kimi koridoru da yetəncə genişdir. Burası evimizin qonaq otağıdır. Qonaq otağıdır demək olar ki, təxminən 35 kvadrat təxminən qonaq otağıdır, onu xatırladım sizə. Burdan da, da pəncərəsi büs bütün həyətinə baxır burada da kombi sistemləklə vəziyyətdədir, hazır vəziyyətdədir. Bir də xatırladım, evimiz ikinci əf ev kimi istifadə olunur. İstəyə görə alıcının istəyinə görə əşyalar da satılır, əşyalar da satıla bilər. Yəni alıcın tam istəyinə asılıdır. İndi isə mənə duplexə məhz tanış edim. Duplex də hazır, remontdur. Burdan gördüyüm gözaltı ekran yığılıb, rahatlıq ekranıdır, eni 120-dir bura isə evimizin duplexidir gördüyünüz kimi abşiq ilə təsirsiz olun. İstəyir gör pəncərəni daça bilərsiz, yəni alıcının öz istəyindəsidir. Pəncərəni daça bilərsiz burada. Bax bura isə həm iş otağı ki, mən də sıxmaq üçün əlverişli olub belənsə otaqdır. Belə 4 otaqlı evimiz 165 kvadrat evimiz satışa çıxıb. Ətraflı məlumat üçün zənh vura bilərsiniz. Kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın. Yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış olub. Bəs inşallah evə mə insanlara Allah təala belə gözəl bir qismət etsin. Bir də xatırladım. 165 kvadrat, 4 otaq, dupleks. Sadəcə olar Əlimiyanda 96.000 manata satışa çıxıb.